heç bir ölkə sizi qəbul etməyib və rəsmi olaraq tanımayıb. Hətta qadağan olunmuş terror qruplaşması kimi qələmə verirlər. Siz necə görürsünüz ölkənin gələcəyini, Talibanın yox, ölkənin gələcəyini? Bizim rəsmi olaraq tanınmağımızın problem olaraq qalmasının səbəbi Əfqanistanda və ya bizdə deyil. Təəssüflər olsun ki, bəzi ölkələr beynəlxalq təşkilatlarda söz sahibidir və onlar bizim tanınmağımıza mane olurlar. Mən bura gəlməzdən öncə mənimlə həmsöhbət olan insanlar ora getmə, təhlükəlidir deyirdilər. Hər kəs qeyd edirdi ki, qadınların hüquqları tapdalanır bu ölkədə. Niyə qadınların hüquqları kişilərlə eyni deyil? Buna səbəb nədir? Qadınlar mövzusu, onlarla davranış, onların hüquqları məsələsi Əfqanistana aid olan və eləcə də İslam şəriəti bir məsələdir. İslam şəriəti qadınlar üçün hüquqları müəyyən edib və biz də bu qaydalara hökmən əməl edirik. Siz hakimiyyətə gələndə qeyd etmişdiniz ki, artıq Əfqanistan təhlükəsiz ölkə olacaq. Amma son bir həftə ərzində artıq 200-dən çox vətəndaşımız terrorun qurbanı olub. Kimdir günahkar? Bəli, bizim əsasən iki önəmli problemimiz var idi. Bunlardan biri ölkənin işğal olunması və ölkədə gedən müharibə. İkinci məsələ budur ki, biz öz qoşunlarımızla Çin, Tacikistan, Özbəkistan, Türkmənistan, İran, Pakistanla qarşılıqlı etimad, sülh şəraitində yaşamaq istəyirik. Biz yaxın və uzaq olan bütün ölkələrə bu əminliyi vermişik ki, Əfqanistan ərazisi heç bir ölkənin əleyhinə istifadə olunmayacaq. Buna icazə verməyəcəyik.